Microsoft'un CEO'su Satya Nadella süni intellekt məzmununun keyfiyyəti ilə bağlı davam edən müzakirələrə son qoymaq məqsədi ilə şəxsi blog saytında diqqət çəkən bir yazı dərc etdi. Nadella texnologiya sektorunun aşağı keyfiyyətli süni intellekt məzmunlarını ifadə edən iSlope süni intellekt zibil anlayışı ilə bağlı müzakirələri dayandırmağı istədi. Bunun əvəzinə süni intellekti idrak gücünü artıran vasitəsi kimi görən yeni bir çərçivə hazırlanmasına çağırış etdi. Lakin bu çağırış sosial media platformanda gözlənilməz bir reaksiya dalğasına səbəb oldu. Nadella'dan iSlope çıxışı sosial mediada Microsoft reaksiyası böyüyür. 29 dekabr 2025-ci ildə dərc edilən bu yazı olduqca kritik bir zamanlamaya malik idi. Nadella'nın açıqlamalarından cəmi bir gün sonra T-Information tərəfindən paylaşılan bir hesabat CEO'sunun qapalı qapılar arxasında fərqli düşündüyünü ortaya qoydu. Hesabata görə Nadella rəhbərlərinin Copilot'un Gmail və Outlook inteqrasiyalarının əslində yaxşı işləmədiyini və kifayət qədər ağıllı olmadığını şəxsən bildirmişdi.